Sabahını bizimle açan herkesi salamlayırıq. Mətbəx rubrikası bu günlərdə öz işini davam elətdirir. Bu günlərdə sizə ləzzətli bir yemək təqdim edəcəyik. Təbii ki, məkanımız Mark Restoranı, baş aşbazımız Amir Bey ilə bərabər. Sabahınız xeyir olsun, Amir Bey. Vaxtınız xeyir olsun, Günay xanım. Təşəkkürlər. Bugün tamaşaçılarımıza nə hazırlayırsınız? Amir Bey artıq iş başındadır. Bu günləri ananas salatı hazırlayacağım. Təqdim edəcək inşallah. Əsil, yaya uyğun ananas salatı hazırlayacaq. Və bir də ərzaqlarımızı sayaq. Hansı ərzaqlarla istifadə edirik? Qayısı gedir, qoz ləpə, simetan, konservləşdirilmiş ananas, meyvə ilə də eləyə bilərsiniz. Toyuq filesi, kokos. Bu qədər ərzaqlarımız. Qoz ləpəsini xırdalayırıq. Mütləqdir ki, doğransın. Yoxsa çəkilə də bilər. Çəkiləndə adətən qoz ləpəsinin yağlığı çıxır, salatda da biraz uyğun gəlmir. Ona görə də qozu doğruyuruq. Qayısını doğradıq, ardıca toyuq filəsini xırda şəkildə. Yenə uzun sov şəkildə doğradınız qayısılarda. Qayısıları uzun sov, samanbarı doğradıq, kvadrat şəkildə. Bu şəkildə doğruyuruq. Çox rahat başa gələn və yüngül bir salatdır. Təbii ki, evdə hər kəs rahat hazırlaya bilər bu salatı. Ən əsas tez olur, tatlıdır, mövsümə uyğun salatdır. Çox rahat bu şəkildə hazırlanan yeməkdir. Səvab edirəm, meyvəncə. Marinə olunmuş ananasdır. Aşbazımız onu da vurguladı ki, təbii meyvədən də istifadə edə bilərik. Salatın içinə də vura bilərsiniz kokosu, üstünə də vura bilərsiniz. Hardayca simetandır. Salatımız hazırdır. Salatımız hazırdır. Bu şəkildə ananasın içərisini boşaltmışıq. Ananasın içərisini vura bilərsiniz. Görək, aşbazımız necə təqdim edəcək bizə. Buyurun Günay xanım, salatımız da hazırdır. Çox gözəl, əsil mövsümə uyğun, aşbazımız bazədə onu. Çox ləzzətli bir salata oxşuyur. İçərisində nə yoxdur? Toyuq filesi, qayısı, ananasın özü əlimizə keçən bütün ərzaqlardan istifadə edərək bu şəkildə gözəl bir ananas salatı hazırladıq. Amid bəy, sizə təşəkkür edirəm. Çox sağ olun. Həmçinin də Mark Restoranına təşəkkür edirik. Bizə hazırlayın bizimlə bərabər, məsələ, mətbəx rubrikası ilə bərabər. Sabahlarınız xeyirli olsun. Sağ olun. Müzik